Salam, əziz kanal 10 izləyiciləri. Biz hal-hazırda bugün Şirvan şəhərində sorğu keçiririk. Sorğumuz bundan ibarətdir ki, sosial şəbəkələrdə gün ərzində neçə saat vaxt keçirirsiniz. Buradan hər birinizə kanal 10-a abunə deyilsinizsə girib abunə olmağınızı, yayımızı bəyənərək, paylaşaraq daha çox insanın qarşısına çıxmağa köməklik göstərməyinizi xahiş edirik. Bizi izləyin. Gündə neçə saat sosial şəbəkələrdə vaxt keçirirsən? 1-2 saat. Dərslərə görə, 11-ci sinif imtahanlara görə. Nəyə hazırlaşırsan? Hə, 1-ci qrupa. Bəs YouTube-da kanalını izləyirsən? Yox. Abunə də deyilsə? Sizin kanala? Yox. Ümid edirəm abunə olarsan bundan sonra. Adı nədir? Kanal 13. Kanal 13, yaxşı. Ən baxımlı kanal. 7-24. Niyə o qədər? 5 asılıqdır da. 5 asılıq olduğu üçün. Yorulmursunuz? Yox. Belə də Facebook, Instagram və s. kimi. YouTube-a baxmırsınız? YouTube-a ancaq musiqi üçün deyirəm. Bəs YouTube-da kanal 13 izləmirsiniz? Belə də, kefməkəndə. Ümid eləyirik ki, izləyib abunə olarsınız. Olarıq. Gündə neçə saat sosial şəbəkələrdə vaxt keçirirsiniz? Səhərdən axşama kimi. Instagram, WhatsApp, YouTube. YouTube-da ancaq çıxır azada. Bəs YouTube-da kanal 13 izləyirsən? Bəli. Maraqlıdır? Maraqlıdır. Abunə olmağınızı məsləhət görürəm. Bütün günü, bütün günü Instagram, WhatsApp ancaq beləncəsinə, həyatım belədir mən. Bütün günü? Hə, bütün günü. Nəyə girirsiniz bütün günü? Instagram. Ancaq Instagram. Arada da WhatsApp-a girəm, görüm kim yazıb. Bəs YouTube-a baxmırsınız? YouTube-a da elə, arada mahnı yazı da görə belə incinə. YouTube-da kanalınızı izləyirsən? Hə, izləyirəm. Abunə olmuşsan bəs? Bəli. Ha, çox gözəl. Ümid edirəm bundan sonra da izləyərsən. Hə. Nə, günün yarı faizini elə. Bir 12-13 saatini keçirirəm də Instagram-da. Sonra hansı nəyə baxırsınız? Sonra neçə, nələ ancaq Instagram, siyah, WhatsApp falan belə. Bəs kanal 13 YouTube-da izləyirsinizmi? Yox, belə tək düş TikTok-da falan qabağıma çıxın. Ümid eləyirik ki, bundan sonra da kanal 13 abunə olarsınız, olmamsınızsa. Allah, inşallah. Problemdir, olar. Yarım saatdan çox olmamaq şərtiylə. Çünki bunun əvəzində başqa şey də edirəm. Məsələn, kitab oxuyuram. Belə baxıram, hazırlığa da geçsin. Ha. Hansı fənlərdir? Fizika, rəziyyat, Azərbaycan dili, ingilis dili. Bəs sosial platformalardan hansını izləyirsən? YouTube. YouTube-da kanal 13-ü izləyirsən mi? Deyil. Niyə? Görməmişim. Ümid eləyirəm ki, kanal 13-ü abunə olarsan bundan sonra. Yəni. Qaqaş, ömrümüzün yarısı sosial şəbəkələrdə keçirdi elə. Gecə səhərə kimi. Əvrim, əslində Instagram, Facebook. Günün yarısı orada keçir. Bəs kanal 13 izləyirsinizmi? Hansınız? Kanal 13. İzləyirəm, niyə izləmirəm? Hər günü mənə. Kəs hala, kəs videonu, kəs minlik deyil. 6-7 saat. Misal üçün nələrə girirsin? Yəni, YouTube, Instagram, WhatsApp, zəl. Belə. Bəs YouTube-da kanal 13 izləyirsinizmi? What? Kanal 13. Yox, izləmirəm. Abunə də deyilsə? Yox, valla, heç görməmişəm. Ümid eləyirəm ki, kanal 13-ə girib abunə olub və izləyərsən bundan sonra da. Eləyirəm, problem yoxdur. Bir saat, saat yarım, belə 2 saat. Ən çox YouTube-da, nəm, Instagram-da belə olunam. Bəs YouTube-da kanal 13-ə izləyirsən? Kanal 13? Yo, belə yox, ancaq kinolara baxıram. Ümid eləyirəm ki, kanal 13-ə girib bəyənib abunə olacaqsınız. Nə bilim, baxaram, görüm nə kanaldır o. 1 saat. 1 saat? Bəli, bəli, gün ərzində. Hansı platformaları izləyirsiniz? WhatsApp ən çox, bir də TikTok-a video götürmək üçün. Bəs YouTube-a izləmirsiniz? Yox. YouTube-da kanal 13-ü izləmirsiniz? Yox, yox. Ümid eləyirik ki, bundan sonra kanal 13-ə abunə olarsınız YouTube-da. İnşallah.